Salam, Həkim Tap izləyiciləri. Mən endokrinoloq, tibb üzrə fəlsəfə doktoru Aytən Babaxanova. Bugünkü danışmaq istəyəcəyim mövzu uşaqlarda boy qısalığıdır. Boy qısalığı endokrinologiyanın bir bölməsidir. Əfsusluqla qeyd eləmək istəyirəm ki, endokrinoloqlar olaraq biz çox şəkər zoblar haqqında danışırıq, amma boy qısalığı haqqında çox az məlumatlar var. Halbuki, uzağa getməyək, yaxın bir 30-40 ili bir nəzərdən keçirdək. Biz azərbaycanlı olaraq həmişə ucaboy olmuşuq. Bu tarixən də belə olubdur. Amma əfsusluqla qeyd edeyim ki, son illər niyə biz belə qısalmışıq mı deyim, cılızlaşmışıq mı deyim, onu bildik. Və bu haqda çox axtarılır, çox məlumat toplandı. İlk növbədə nəyə fikir vermək lazımdır? Həmişə belə bir suallar verilir ki, nə vaxtdan etibarən uşağın boyuna nəzarət etmək lazımdır? Anadan olan gündən etibarən uşaqlar ilk növbədə pediatrları və bu uşaqlarda onlara uyğun xüsusi cədvəllər olur. Bu boy əyriliklərə adlanır və belə uşaqları mütləq 3 aydan bir izləmək lazımdır. Nə vaxt valideyn şübhələnə bilər ki, uşağında məhz boy qısalığı var? Əgər bir uşaq geyimini ən azı 3 ildir eyni geyimindədirsə, demək, burada boydan şübhələnmək olar. Bu birincisi. İkincisi, hansı bir halda valideyn şübhələnir? Valideyn nəzər keçirir və öz yaşıtlarından uşağının geri qaldığını görür. Bu, ikinci bir əlamət olacaqdır. Üçüncüsü, nəyə fikir vermək lazımdır? Bəzən belə bir sual verirlər ki, boy qısalığı nə ilə bağlıdır? Genetikdir mi? Bəli, həqiqətən də boyun genetik bir tərəfi var. Yəni, belə desək, biz gözləyə bilmərik ki, Çinli bir ailədən Norveqiyalı uşağı qədər bir boylu, buxunlu bir uşaq olsun. Təbii ki, biz bunu gözləmirik. Amma bizim hədəf boy dediyimiz bir boy düsturu var ki, biz mütləq uşaqda ona yerinə diqqət yetirməliyik. Hədəf boy nə deməkdir? Atanın boyu, üstə gələk ananın boyu santimetrlə, üstə gələk 13 bölünsün 2. Bu, oğlanlar üçün nəzərdə tutulan hədəf boydur. Qızlar üçün atanın boyu, üstə gələk ananın boyu santimetrlə, çıx 13 bölünsün 2. Bizim bu düsturla hədəf boyumuzu hesablaya bilərik. Və ortalama olaraq biz boy haqqında təxmini fikir söyləyirik. Və əgər valideynlərdə belə bir şübhə əmələ gəlibsə, dediyim kimi əlamətlər, yuxarıda dediyim əlamətlər meydana gəlibsə, mütləq şəkildə endokrinoloqun nəzarəti olmalıdır. Bir söz də qeyd eləmək istəyirəm ki, belə bir el arasında söz var ki, vaxtı gələr, uşaq böyüyər, bu çox bir yanlışlıqdır. Həmin vaxt gəlincə, əfsus, biz uşağı böyüdə bilmirik. Çünki uşağın böyümə potensialı təkcə kök soku ilə deyil, yəni bu məlum olan kök soku ilə uşaq böyüyər, onunla uşaq böyümür, turdiklə uşaq böyümür təbii ki. Uşağın böyüməsinə təsirdə yalnız bir hormon var, boy hormonu, bu da vaxtında eriləndə hədəf boyu əldə edə bilir.